Türkiyəli alim xərçəngin müalicəsini tapıb, Nobel mükafatlı türk alimi Əziz Sancar və komandası beyin xərçəngi ilə bağlı mühüm elmi nailiyyət əldə edib. Sağlamaz xəbər verir ki, aparılan tədqiqatlarda beyin xərçənginin ən aqressiv növlərindən biri olan glioblastoma siçanlar üzərində tamamilə aradan qaldırılıb. Təcrübələr zamanı EDU adlı kimyəvi maddə ilə temozolomid adlı kimyoterapiya dərmanı birlikdə tətbiq edilib. Bu kombinasiyanın nəticəsində şişlər məhv edilib və siçanlarda yüksək sağ qalma göstəriciləri qeydə alınıb. Sağlam beyin toxumasına isə zərər dəymədiyi bildirilib. Araşdırmanın nəticələri Amerika Elmlər Akademiyasının nüfuzlu PNAS jurnalında dərc olunub və tibb ictimaiyyətində böyük maraq doğurub. Alimlər bu metodu glioblastoma müalicəsində mümkün inqilabi dönüş kimi qiymətləndirirlər. Əziz Sancar bildirib ki, insan üzərində klinik sınaqlara keçmək üçün hələ görüləsi işlər var. Bunun üçün Amerika Milli Sağlamlıq İnstitutunun icazəsi tələb olunur və laboratoriya artıq bu mərhələyə hazırlaşır. Alimin sözlərinə görə insan üzərində sınaqların 2 ildən tez başlaması gözlənilmir və metodun insanlarda eyni effekti verib-verməyəcəyi hələlik məlum deyil. Videonu bəyənməyi və bizi izləməyi unutmayın.